27 sentyabr anım günü ilə bağlı Göygöl rayonundakı Şəhidlər Xiyabanında dəfn olunan Kəlbəcərli şəhidlərin qəbirləri ziyaret edilib. Kəlbəcər rayon icra hakimiyyətinin rəhbərliyi və hüquq mühafizə orqanları, ictimaiyyət nümayəndələri şəhidlərin ruhuna dualar oxuyublar. Daha sonra rayon rəhbərliyi Gəncə qəsəbə 1-də olan Şəhid Abidə kompleksində də olublar. Şəhidlərin ruhu bir dəqiqəli sükutla yad edilib. Qeyd olunub ki, 44 günlük müharibədə Kəlbəcərdən ümumilikdə 32 hərbi və 3 mülki şəxs şəhid olub, 91 nəfər yaralanıb.